Evdə də saçıl kulatkasız, makyajsız adam görəndə pintidir. Ev yığışdıranda bunlar kablokla yığışdı. Gözdə indi kablokumu giyinirəm, gözdə. Gözdə, gözdə. Qıza gəldi. Bənziləri kimidir, ya? Deyəm, sizin belələri xoş qıza gələrək. Hara gedirsən, qabları yumadın. Yazırlar ki, mənə nə gün desən sən, ev alımdan, bacı, bəyənmirlər, mən də bəzənirəm aşkım. Bəzənib qabları yuyacam. Sizin psixologiyanız yerində deyil. Qaşlarımı aldırmalıyam ona görə. Mən gedə bilmədim, yollar bağlıydı. Sizin psixologiyanız yerində deyil, bala. Mənim hər yerim yerindədir. Vəsə. Apara bilər yəndi canımıza. Necədir? Xoşunuza gəldi? Tuş qaldı, vırdım ərəsindən bir. Xoşunuza gəldi, bacılar. Vəsə, rahatladığı millət olaraq. Ayə, o divan başında şərt var, onu gət mənə. Tez ol. Hə, gətmə. Sən də olurəs. Onlar belə xoşluyurlar. Deyəcəklər ki, başa açıq iş görürsən. Qoy onu da düzəldim.